Dostum, oxu, məktubuma cavab yaz. Kədərdən köhlənmiş taraxtarım. Ay tamata, ürəklərdə qam olovu söndürəm, uca dağ başımda qaraxtarım. Dar gündə özünü dosta yetirən, qəm yükündən ağır şələ götürən, ay Ramazan, qartarı səmadan yerə yendirən, ipəkdən toxunmuş toraqlarını. Durca bura. Durca bura, ey durca bura. Ay, əziz Ramazan evimdən, var gedib əlimdən bir məlum onu əynimə girib bir kasımlıq donu yerə bir zamanın olacaq son üzülmət gecəsində maraqlarım ay xaloğlu şəh kəssə azrəyi latsan uzağın gəlay zöhrəb qorxma yanar çırağın ay 24 il qurmuş barsız ağacın gəzib budağından maraqlarım